Bunun xarab yarpaqlarını alırıq, bol çiçəklərini, da xarab çiçəklərini götürürük. Yəni dibi təmiz olsun deyən. Qazaqlı fermer çiyələk sahəsini 2 dəfə artırmaqla yaxşı gəlir əldə edib. İlk olaraq 1 hektar sahədə çiyələyin albion sortundan əkərək təsərrüfatını inkişaf etdirən fermer Nüsrət Aşırov hazırda bu məhsulu 4 hektar sahədə genişləndirib. Əldə olunan məhsul isə əsasən yerli bazarın tələbatına ancaq ödəyir. 20-yə yaxın işçi qüvvəsinin zəhməti sayəsində əldə olunan çiyələyin məhsuldarlığı da yüksəkdir. İşçilər bildirir ki, mütəmadi olaraq sahədə işləməlisən ki, həm bitkini alıq otlarından təmizləyəsən, həm də quruyan budaqları kəsib çıxarasan. Əgər düzgün aqrotexniki qulluq olarsa, məhsuldarlıq yerli çiyələklə müqayisədə 20 dəfədən artıq olur. Çiyələyin albion növü əsasən Avropa dövlətlərindən ölkəmizə gətirilir. Belə ki, bu növ ilin 12 ayında da məhsul vermə qabiliyyətinə malikdir. Fermer bildirir ki, hazırda məhsula tələbat çox böyükdür. Artıq bir həftədir ki, çiyələyin yığımına da başlanılıb. Sahibkar bu il çiyələyin əsas gəlir gətirəcəyini deyir. Əgər belə davam edərsə, Nüsrət Aşırov çiyələk sahəsini daha 2 hektar genişləndirməyi də düşünür. Sahibkarın bildirdiyinə görə, əgər çiyələk istixana şəraitində yetişdirilərsə, gəlirləri daha da çox ola bilər. Amma bu ilkin olaraq çox vəsait tələb etdiyindən hələlik açıq şəraitdə yetişdirməyə üstünlük verir. Mənim adım Mədinə Rəhimova. Fərq odur ki, bu böyük çiyələndə meyvələri iri olur. Məhsuldardır həm də. Aşırov Nüsrət Kərimoğlu, Qazax rayon sakini. Çiyələyə ölkənin ərazisindəki tələbat bugün Azərbaycandakı çiyələn sahəsinin demək olar ki, özü ancaq ödəyir. Yəni xaricə çıxartmağa bizə hələ ehtiyacımız yoxdur. Yerli bazar ətraflı çiyələk sortunu əhalimiz bilirlər, alırlar. Yəni heç bir satış üzrə heç bir problemimiz yoxdur. Ölkənin fərqi çox böyükdür. Keçən ilkinə nisbətən bu il gəlir də çoxdur, yüksəkdir. Gözlədiyimiz nəticə də yaxşı olmalıdır, məhsuldarlıq da yüksək olmalıdır. Demək olar ki, bir dənə qışın fevral, yanvar ayının axırında bərk maraz olduğuna görə onda dayandı. Ancaq qalan demək olar ki, yaxşı baxsın, 12 ayın 13-də məhsul götürmək mümkündür. Siz deyirsə, 1 hektardan məhsul nəticəsi nə qədər əldə edə bilərsiniz? 1 hektardan demək olar ki, hardasa bir 40 tona yaxın məhsul götürmək mümkündür çiyələkdən.